Hazırlan Şaran Merkezi Stadyumu'nda 2014 yılın ilk resmi görüşüne görüşünün başlamasına bir neçə dəqiqə qalıb. Hazırlan Şaran bugün nefsini qəbul edir doğma meydanda. Dumanın olması bir növ İngiltere'yi hatırlattı. Dumanlı Albion'u ümid eləyək ki maç da o formada keçecek. Flavinho 15, Ramos 16, Bertucci 22, Mahir Şirov 90, Ernest Nfor. Hazırlan Şaran mərkəzdən oyuna başladı. Hal-hazırda Flavinho məhz topladı və o sağ cinahdadır. Nefsi sağ cinahdan uzun həyata keçirir. Ötürmə qarşısı alındı. Boş Bertucci var. Burada onun zərbəsi və ilk təhlükəli epizod nəfsidən gəldi. Qayıdan topda heç kim suvartalanmadı. Dayan Blajevski yeri gəlmişkən Lənkəran stadionda bugün debüt edən iki oyuncudan biri. Biri onlardan William Thiago'dur, biri isə Dayan Blajevski'dir. İlk start heyətində ilk dəfə olaraq Lənkəran heyətində çıxır. Makedoniyalı yarım dəfəçi, onun ötürməsi Skarlatakir. Flavinho gördünüz mü? Flavinho sağ cinaha doğru irəlilədi və Tural onu kölgə kimi izləyir. Bu bir tərəfdən yaxşıdır, digər tərəfdən Turalın mövqeyinin boşalması deməkdir. Burada indi Sadio diqqətli olmalıdır ki, Turalın boşaltdığı mövqeyini doldura bilsin. İndi bax həmin mövqedən Bertucci, onun önündə Ramaldanov var. Bertucci ötürməsi. Gol. Hesab açıldı. Bu yəqin ki Tiago'ya hafta gol yazılacaq. Hesabın açılmasından sonra əlbəttə nəfsi rahat olacaq. İndi stadio. Onun yerlə ötürməsi. Burada indi burada Denis Silva Tiago'nun düşdüyü vəziyyətə düşə bilərdi. Amma nəticədə top ondan çıxdı. Corner. Ötürmə. Skarlatakir vurma. Zərbə var. Zərbə var. Nədənsə qolu saymadı baş həkim. Əslində hava mübarizələrində bu qədər qəti qərar vermək üçün kifayət qədər ciddi pozuntu olmalıdır. Çünki mübarizə varsa məlum məsələdə toxunuş ola bilər. Skarlatakiyə top gəlinə kimi heç bir qayda pozuntusunu saxlamamışdır həkim. Yalnız top qapıdan keçəndən sonra onu ləğv etdi. Rəhim Əsənov artıq bir dəfə öz qərarını ləğv etmək üzrə yəni bizə tanışdı Super Kubok oyunundan. Cəlilov. Rahid. Sadio. Rahid. Axıl oldu cərimə meydançasında. Kim var indi boşda? Heç kim. Ona görə məcbur oldu. Çox gözəl saxladı burada Blajevski topu. Mahir Şükürova qarşıda. Yan Blajevski ötürməsi. Kardosonun müdaxiləsi. Top hələ də çıxmıb meydandan. İndi Kardoson nəhayət qazandı topu. Nfor. Flavinho. Nəfsi nəşuzumu. Flavinho Ramaldanovdan yayındı və özü də ötürməsini verib açıldı. Amma burada Skarlatakiyə vaxtında müdaxilə etdi. İndi uzaqlaşdırmaq lazımdır topu bu zonadan. Tonkara çox yaxşı atdı. Bertucci'nin sağından topu. Sakkoni özü yerinə yetirəcək bu cərimə zərbəsini. Asma gəlir Sakkoni'dən. Mbilla. Tokuşdular havada Stamenkovic'li ama heç nə olmadı. Stamenkovic sözsüz ki bu tokuşmadan sonra yerə yıxılmalıdır. Və hətta zədələnə də bilər. Yəni bəli, öz aləmində zədələnə də bilər, amma əlbəttə heç nə olmayacaq. Stamenkovic'i biz yəni vərdiş etmişik. Əmir Quliyev, Ramaldanov yenə də topu çıxardı. Və əvəzlənmək istəyir Rasim Ramaldanov. Yəni bu çox baha başa gəlir komanda, çünki komandanın bir dəqiqə ehtiyatında azərbaycanlı futbolçu yalnız Kamran Abdullazadə və Ağabala Ramazanovdur. Düzdür, çünki nəfsi dərhal əks uzunma keçə bilər və azlıqda komandamızın olması heç də yaxşı deyil. Tural Cəllov. Ramazanov sürət yığır sağ cinahdan. Top Ramazanov ötürüldü. Bertucci var onun qarşısında. Ramazanov ötürülmə edə bildi. Sakkoni'nin zərbəsi. Və bu da Xəzər Lənkərandan. Xəzər Lənkərandan ilk gol epizodu. Əgər biz Skarlatakiyə ləğv olunan qolunu nəzərə almasaq. Futbolda çox yaxşı bir deyim var. Boşluq həmişə var. Sadəcə onu axtarmaq lazımdır. Şans da həmişə var. Sadəcə onu axtarmaq lazımdır. Bugün axtarışda olmalıdır Xəzər Lənkəran. İrəlidəki bir saat ərzində. Maksimum axtarış. Nəticədə bir boşluq tapılacaq. Yəni mümkün deyil ki, komanda 90 dəqiqə ərzində bütün mövqeyləri tam olaraq bağlaya bilsin.
Sakkoni'nin zərbəsi. Hücum davam edir. Mahir Şirov korner. Yox, hissəni sona çatdırdı. Fasilədə komandanın Xızır-Lənkəran heyətində daha bir əvəzlənmə edildi. Sadio Tonkaran yerinə meydana Elias daxil oldu. 30 nömrəli futbolçu və bu da növbəti debüt deməkdir. Heç artıq qolunu vurub, rahatdır və buna baxmayaraq ehtiyatlı olmaq lazımdır müdafiədə. Çünki istənilən bir əks həmlə baha başa gələ bilər komandaya. Rəşad Sadıqov. Onu ötürməsi, Nforu yaxşı gördü. Tiago var burada. Nfor qazandı Tiago ilə mübarizəni. Araz Abdullayevin zərbəsi 2-0. Bu da belə dediyimiz kimi. İlk hücumu Nefsinin ikinci hissədə. Artıq geriyə yolu yoxdur bundan sonra. Sadəcə və sadəcə irəli atılmaq lazımdır. Yəni, belə deyək, məqlubiyyətdən qaçmaq üçün artıq ehtiyatlanmaq da lazım deyil. Bəli, yəni, ehtiyatlandığımız başımıza gəldi. Araz Abdullayevin gizli silah olduğunu demişdi, Neftçinin təhlükəli olduğunu demişdi əks hücumlarda və elə dərhal da Neftçi öz cavabını verdi qolla. Yaxşı ötürmə dayan Blajevskinin ağılı var Ramazanova doğru. Ramazanov zərbə vəziyyətində daxil olur. Üç müdafiəçi var yandır Ramazanov. Top tribunalara getdi. Sağ cinaha doğru ötürmə isə yaxşı alınmadı amma top indi Xəzərdədir. Aid Əmirquliyev, Elias. Abala Ramazanov. Sakkoni'ni yaxşı gördü. Sakkoni zərbəsi top qapının üstündən keçdi. Bu da bir variantdır. Embilla sola. Bəli, artıq Nildo da bu göstərişini verdi. Nildo həm özü üçün geri dönüş eləməlidir bugün, həm də komanda üçün. Komandanı məqlubiyyətdən xilas eləmək üçün qollar vurmalıdır, özü də toparlanmaq üçün. İndi görək. Bəli, fürsətdir Nildo üçün. Sağ cinahla Xəzər-Lənkəran nəhayət ki çıxa bildi müdafiədən və hücum qurmaq istəyir Elias. Sol cinahda Vandersan var. Vandersana doğru ötürmə, Araz Abdullayev özünü yetişdirir artıq. Ötürmə başlıyor zərbə, Stamenkov üçün reaksiyası. Embilla. Yenə də top girmədi qapıya, Elias'ın zərbəsi isə qapıdan aralı keçdi. Elias dispeçer kimi pis təsir bağışlamır, bəlkə ilk dəqiqələrdə meydanda olsaydı daha yaxşı olardı. Elias topladı, ötürməsi çatmadı, bura Nildo, yekunlaşdırma lazımdır bu. Hücumu və ola bilməz, bu top qapıdan keçmədi. Daha bir gol imkanı Xəzər-Lənkərandan, amma İnanılmaz bir şey edə bildi Embilla, topu qapıdan keçirmədi, indi Turalın asması, Nildo, nəhayət! Ernest Nfor İlk əvəzləmədir, xeyr bu Rəşad Sadıqovdur, amma meydandan çıxan futbolçu Tərvan Quliyevdir. Səhv etmirsə burada qırmızı vərəqə göstərildi bu futbolçuya və Neftçi. Bəli, Tərvan Quliyevə qırmızı vərəqə göstərildi və o futbolçu meydanı tərk etdi. Diqqətli, ehtiyatlı olmaq lazımdır. 4 dəqiqə əlavə edildi və artıq əlavə olunmuş dəqiqələr başlandı. Embilla. Xeyr, hakim burada qayda pozisyonu qeydə almadı. Sakkoni. Sakkoni zərbəsi top dirəyin yanından tərk etdi meydanı. Sakkoni. Cinahı dəyişdi Sakkoni. Tural Cəllova doğru ötürmə. Artıq Ağabala yaxındadır. Arxada Elias var. Ağabala, Tural Cəllov. Top Turaldadır. Amma nəfsi oyunçuları ələ keçirdi topu. Vahid Əmirquliyev. Ötürmə etmək var. Zərbə və top qapının üstündən keçdi Embilla'nın zərbəsindən sonra. Amma korner. Və Stamenkovic yerə yıxıldı burada nədənsə. Gözə görünməz qüvvə ilə yəqin mübarizə aparır Neftçinin qapısı. İndi isə korner. Ötürmə Skarvataki. Bu haş
kim golü saymır. Yok, kırmızı verege, gelin gözleyin. Gelin gözleyin ne baş verir, hele ki hiç ne aydın değil. Baş hakim. Hele hiç ne aydın değil ama Xəzər Rəngşan futbolçuları merkeze doğru gedir. Bəli, bəli, gol Adrian Skarvataki ardıcıl olarak ikinci oyunda Xəzər Lənkəran üçün vacib gol vurur. Hələ də meydanda nələrin baş verdiyini tam anlamırıq. Hakim daha bir futbolçuya qırmızı vərəqə verir. Bu Bruno Bertucci-dir. Hələ ki Neftçi mərkəzdən topu başlamayıb oyuna. Meydanda Mustafa Dənizlidir. Alabala Ramazanovdur artıq. Bəli, daha bir qırmızı vərəqə Ağabala Ramazanova verilib. Amma Ağabala Ramazanov bu oyunda əl oynadı. Bəli, bəli, qırmızını almasaydı bəlkə də ümumiyyətlə onun aktivinə yazılacaqdı bu oyun bir keçirdiyi, Xəzər Lənkəran heyətində keçirdiyi ən yaxşı oyunlardan biri kimi. Burada hələ ki mərkəz dairəsi yaxınlığında Neftçi futbolçuları hakimlə mübahisələrini davam etdirir. Böyük gərginlik var. Və gəlin azərkeşlərimiz üçün qısa bir yekun edək baş verən epizodlardan. Deməli, gol vuruldu, Xəzər Lənkəran hesabı bərabərləşdirdi, Adrian Skarvata gəlib və Bruno Bertucci ilə Ağabala Ramazanov qırmızı vərəqə aldı. Bax belə, 2-2 oyunun son saniyələri və hakim oyunu bitirdi.